Bismillahirrahmanirrahim. Zilhicce ayının 18-ci tarixə Qədirxum adıyla düşmüş mühüm və ən əlamətdar hadisələrdən biri. Qədirxum sırf tarixi bir hadisə yox, bir təfəkkürdür. Qədirxum dünyanın son gününə qədər daim qaynamaqda olan bir bulaqdır, çeşmədir. Allah'ın ən böyük və əzəmətli bayramıdır Qədirxum. İdullahil Əkbər. Qədirxum nə tarixdir, nə coğrafi bir məkan, nə də rəvayətdir. Qədirxum vilayətdir. Vilayətsiz, din cansız bir cəsəd kimidir. Vilayətsiz şəriət qanunları bir təsbehin dənələrinin bir-birinin yanında sapsız düzülməsidir. Ona görə Quran-ı Kerim Qədirxum hadisəsini dinin kamilləşdiyi, neymətin tamamlandığı gün kimi bizlərə təqdim edir. Qədirxum münafiqlərin iflic olduğu gündür. Qədirxum İslamı gözü götürməyənlərin, İslamın düşmənlərinin arzularını ürəyində qoyan gündür. Qədirxum imtihandır. Özü də ən ağır imtihan. Heç də hər kəsin üzü ağ çıxa bilməyəcəyi, uğur qazana bilməyəcəyi bir imtihan. Bəşəriyyət tarix boyu vilayət imtihanı qədər çətin ikinci bir imtihanla qarşılaşmayıb desək, yanılmarıq. Yaradılışın ilk günü, ilahi vilayətin Allahdan insana, yəni Allah höccətinə, ilahi peyğəmbərə ötürüldüyü gün, min ilin abidi, mələklərə pişnamazlıq eləyən şeytan büdrədi. Zaman keçdi, yenə həmin vilayət ilahi peyğəmbərdən məsum imama ötürüldüyü gün yenə bir çox adlı sanlı, şan şöhrətli sayılıb seçilən şəxsiyyətlərin ayağı büdrəməyə başladı. Və nəhayət, həmin vilayət məsum imamdan fəqihlərə ötürüldüyü gün bir çoxlarının büdrədiyi gün oldu. Vilayət imtihanı ən çətin imtihandır. Qədirxum bəşəriyyətin vilayətlə imtihan olunduğu gündür. Böylər buyurublar, əgər Qədirxum hadisəsi lazımı şəkildə dəyərləndirilsəydi, Fatimiyyə günləri yaşanmayacaqdı. Əgər Qədirxuma vaxtında və lazımı dəyər verilsəydi, Aşura hadisəsi baş verməyəcəkdi. Baxın, əzizlər, keçmişdəkilərin yol verdiyi səhvi biz də təkrar eləməmək üçün Qədirxumla bağlı olan vəzifələrimizlə gərək tanış olaq və onlara əməl eləyək. Qədirxumla bağlı ən mühüm və ən vacib vəzifəmiz budur. Qədirxumu tanımaq və başqalarına tanıtdırmaq. Bu, Həzrəti Peyğəmbərin hər bir müsəlmanın qiyamətə qədər boynuna qoyduğu ən əsas vəzifədir Qədirxumla bağlı. Ona görə hər kəsin bu yolda hər nəyə gücü çatırsa əsirgəməməlidir. Peyğəmbər sallavatullah Qədirxumda Həzrəti Əli əleyhissəlamı "Mən kuntu məvlah fəhaza Aliyun məvlah, mən hər kimin məvlasıyam, rəhbəriyəmsə, bu Əli də onun məvlası və rəhbəridir" deyə təqdim eləyəndən sonra o Həzrət üçün belə dua elədi. Allahümmə vali mən valah, ilahi Əlini dost tutanları sən də dost tut. Və adi mən adah, Əli ilə düşmən olanlarla sən də düşmən ol. Vənsur mən nəsərə, Əliyə kömək eləyənlərə sən də kömək elə. Vəxzul mən xəzələ və Əlini xar eləyənləri sən də xar elə. Alimlərdən biri çox gözəl buyururdu. Deyirdi, mən 60 il ömrümdə elə başa düşmüşdüm ki, Əliyini xar eləmək, yəni Əliyə qarşı çıxmaq.
əliyini xar eləmək, yəni əliyinin əleyhinə fəaliyyət göstərib, onu alçaltmaq, onu təhqir eləmək deməkdir. Amma sən demə, elə əliyə qarşı laqeyd olmaq, əliyinin köməyinə qalxmamaq, əliyini xar eləməkdir. Gəlin, qədrxuma laqeyd yanaşmamaqla, bu hadisiyə bicanə qalmamaqla əliyə kömək eləyək. Vəssəlamu aleykum və rəhmətullahi və bərakatuhu.